Mən sizə yağışlar yağanda gəldim. Gülüm yadında mı o gün, o axşam? Buyur ağ suların ışığında çim. Hər dama bəlkə də müqəddəs bir şam. Gülüm, heç bilmirəm yağışlarım mı? Ya sənin nurundan ofsunlanmışam. Məni döyəcləyən baxışlarım mı? Yoxsa göylər burada sağ bir ehtişam? Bir cam su istədim, getdim, gətirdim. Ağ abbaq donunda ağ bir xəyaldım. O suyu bəlkə də özün kimi saf, bakir buludların ovcundan aldım. Mən sizə yağışlar yağanda gəldim, başından tökülən billur donurdu. Sənin özün qədər təzə, pakizə, səma yuyunurdu, yer yuyunurdu. Necə yuyunurdu buludlar, otlar, necə yuyunurdu çəmən, bağ, bağa. Səni görmək üçün bəlkə eyni gəl, təzədən yaranır həyat. Axı sən kim idin, qabıqsız badam, yoxsa ürəyimdən keçən arzu, kam? Bəlkə də dünyada ən munis adam, bir azca sevginin, bir azca balam. Mən sizə yağışlar yağanda gəldim. İldırım çaxırdı əsrik çayında, bəlkə ildırım yox, qəlbimdir qəlbim, çarpan ax suların hay harayında. Mənə bəxş elədin heç bilsən nəyi, soruş. Ey göylərin yeddinci qatı, o incə, o ipək ağ əllərində çimib günəşlənən bu kainatı. Çimib gözəlləşən aləm yepyeni, xəbərin varmı heç? Söylə, ey sənəm, sənin o alovlu sərinliyini istikcə doymayan çınarlar mənəm. Mən sizə yağışlar yağanda gəldim, döyərəm mı deyəm, sən bağırı daşsan, mənim canımdakı cəhənnəmlərə 5-3 damla atıb ötən yağışsan. Mən sizə yağışlar yağanda gəldim. Mən sizə yağışlar yağanda gəldim.